Türkiyə baxmayaraq ki, təcrübəsindən görə dünyanın ən qabaqcıl ölkələrindən biridir. Buna görə də uyğun infrastruktur və vaksinasiyanın sürətli və effektiv bir şəkildə həyata keçirilməsi üçün lazım olan heyət, yəni təlim keçmiş heyət və infrastruktur burada mövcuddur. Və artıq vaksinlər tam olaraq əldə olundandan sonra ki, Türkiyədə hal-hazırda Biontech və Sinovac vaksinin hər ikisi mövcuddur və əhali istəyinə uyğun olaraq özü seçimi eləyir. Sinovac mı yoxsa Biontech vaksinini mələttirsin? Ona uyğun olaraq vaksinasiya prosesi sürətlə bir şəkildə həyata keçirilir. Belə ki, artıq son 15 gündə Türkiyə sürətinə görə və vaksin doz sayına görə artıq dünyada 6-cı 3-ə qədər yüksəli və 5-ci yerə çıxacağı gözlənir hətta 3 gündə təxminən 1 milyona yaxın insan vaksinasiyası olunur, o qədər sürətlə həyata keçirilir. İnsanlar onlayn şəkildə randevularını alır və uyğun sağlamlıq mərkəzində və ya xəstəxanalarda vaksinasiya olunurlar əgər bu tempdə davam eləsə, Türkiyə Sağlıq Nazirliyində qeyd elədiyi kimi, bakan özü də bunu vurğuladı ki, son bahara payıza doğru artıq vaksinasiya prosesini tamamlamış və əhalinin 70-80%-ni vaksinasiya etmiş olacağıq. Hal-hazırda təxminən 29-30%-ə qədər insan vaksinasiya olunması gərəkən insan vaksin dozunu alıb, ilk və ya hər iki dozunu alıb cəmi götürəndə Azərbaycanda da belə görünür ki, artıq vaksinasiya sürətlə getməyə başlayıb. Son statistikağa görə və bizdə də artıq seçim var. AstraZeneca vaksin də gəlib. Vaksinlərin ümumiyyətlə effektivliyini e, müqayisə etməyə gələndə, əslinə qalsaq, hal-hazırda istifadə olunan və Azərbaycanda da istifadə olunan, Türkiyədə də istifadə olunan vaksinlərin hamısı güvənlik, təhlükəsizlik baxımından dünyanın ən ciddi laboratoriyalarında sınaqdan keçirilib. E, dünyada 400 milyondan çox e, insan artıq vaksinasiya olunub və bir də nə də olsun ölüm halına raskəlinməyib. Halbuki vaksinasiya olunmamaq səbəbindən və ya ə, digər Deməli, tibbi səbəblərdən, dünyasını dəyişən, koronavirus səbəblə dünyasını dəyişən milyonlarla insan mövcuddur. Ona görə də əhalini vaksinasiyada aktiv şəkildə iştirakə səsdirən müttəx şəkildə, əgər xronik xəstəlikləri varsa əhalinin ə, bununla bağlı çox suallar gəlir bizə. Çünki əgər təzyiq, şəkər xəstəsidirsə və digər xronik xəstəlikləri varsa və keçmişdə ciddi bir reaksiya hekayəsi mövcud deyilsə, onda müttəx şəkildə ə, hansı vaksin olursa olsun, istər AstraZeneca olsun, istər e, Sinovac olsun, müttəq şəkildə əttirməyi tövsiyə edirik. Amma vaksinasiya e, ümumi Ə, mənzərəni yaxşılaşdırsa da 80 faizə çatandan sonra artıq ə, yoluxma dayanacaq. Yəni vaksini, vaksin olunmuş şəxslər yoluxub xəstəlik yüngül keçirirlər və ya yoluxmurlar. 50 faiz qoruyuculuğu mövcuddur Sinovac vaksinin 100% ağır xəstəlikdən qorunur, qoruyur. Ona görə də vaksin olunsaq da müttəq şəkildə qaydalara əməl etməliyik. Sosial məsafə, maskadan istifadə, əl və tənəffüs gigiyenası eyni qaydada davam etməlidir. Bundan sonra vaksinasiyanı da uyğun səviyyə çatdırandan sonrakı Azərbaycan da faizdə doğru artıq vaksinasiyanın yekunlaşdıracağı ilə bağlı xəbərlər var. Bundan sonra artıq normallaşma dövrü başlayacaq. Və biz COVID-lə mübarizənin böyük mənada öhdəsindən gəlmiş olacağı inşallah.